Əməkdar artist Mətanət İskəndərli plastik əməliyyat etdirib. Bu barədə əməliyyatı icra edən həkim sosial şəbəkədə paylaşım edib. Belə ki, sənətçi bir müddət əvvəl üzündə endoskopik qaş və alın gərmə, orta üz və dərin plan üz gərmə etdirib. Əməliyyatdan öncə və sonraki fotoları paylaşılan müğənninin dəyişimi izləyicilər tərəfindən bəyənilib. Yəni kəpələklər, hamımızı bura dəvət edirəm. Keçmiş Pavlov mülkəsi, indiki Murtuza Muxtarov. Hamımızı gözləyirəm. Baycaba. Mərhum əməkdar artist Cabir İmanovun şəhərin mərkəzində mağazası var imiş. Bu haqda əməkdar artist Bəhram Bağırzadə paylaşım edib. O bildirib ki, Cabir mağazasında öz əl işlərini satırmış. Bu məkan dostumuz Cabir İmanovun ruhunun bir parçasını qoruyub saxlayır. Bizi çox erkən tərk edən Cabirin. Buradakı hər bir şey, Qarabağ, Şirvan, Naxçıvan saatları, zərif kəlağaylar və şərflər, qalstuklar və kəpənəklər, eksklüziv çılçıraqlar onun dizaynıdır. Burada Cabirin böyük və mərhəmətli qəlbindən doğulan ideyaları və istedadının zərrələri yaşayır, deyə Bəhram əlavə edib. Qeyd edək ki, Cabir İmanov bir ay əvvəl idman zalında infaq keçirib və dünyasını dəyişib. Dəbdə olan saatlardır, burada deməli süfrələrdir, kəlağaylardır və belə bir yastıqlar.